Bir çimdik barıt atsan partiyasıdır bu dəqiq. Sən səmim ol. Nədir? Dava davadır? Sizin çuğundur salatınızdan imtina elədilər. Nə salatıdır? Şor salatı. Siz bu yarışmada olmasaydınız daha yaxşı olur. Xoşuma gəlmədi. Təmir çiğ qalıb. Sən sonuncu olmasana mən adımı dəyişərəm. Yeməyə nə var? Bugün saat 14:30-da ATV-də. Dostlarının qurban oldum bu yarışmada.